Bəli, biz davam edirik. Emil'in suallarına cevap verdi. Emil galip oldu. 2 bileti de o kazandı. Hazırda 10 bilet biz sahibine vermişik. Daha doğrusu kazanırlar. 2 bileti Latodrom'dan kazanacaklar. 2 bileti de hanım. Zengimiz var. Zengimiz de var. Gel hanımdır mı? Alo. Tamam. Salam. Sağ ol Qasır. Çok sağ olun. Yok. Şimdi? Hə, biber Evcan. Biberler için darıxmışam. Biber Evcan. Kəmərcə girək. Neden? Qarabağ keçsə biber yersin. Akşamki maçların birinden geri daya girək. Ya da bu ili Çempiyon Ligasının qalibini. O hələ keçmə. İndi izdirmək istəyəm o biberi. Hansı? Yani sen onu yatsan da yuxunda görməyəsən. Ne var akşam oyun? Neye girer iddiaya? Ne var akşam oyunlarda? Zvezda var, bu Zvezda. Serbia. Ha, ben deli onu diyeyim. Krasnodar var. Krasnodar olacak. Olympiakos, Krasnodar, Olympiakos. 4-0 olur. Krasnodar geçecek. Bizim o sevdiği udu arda ya gitti. Krasnodar, Olympiakos'u geçecek. Yok yani. Nurban. Rusya Murnan, Dinamo Zagreb var. Zagreb geçecek. Ya ne oldu? Zvezda da Young Boys oynuyor. Oynuyor. Montpellier ile Lyon oynuyor. Fransa şampiyonu. Bu kadar oyun yani oyun değil de. Ercan Topaz'da sonuncu defa ne kadar pul kazanmışsa. Gece ben tövbe Topaz oynamamışım. Bir şey askırdı. Kartı sıraya ne yazmıştın? Galebe. Oy oy oy. Yaxşı Montpellier Lyon var oyunu. Fransa şampiyonu. Ne olur, ağlın ne kesin? Ayıcan, Qarabağ Limfin'de oynadı hesabı ne olur? Ama nəzərinizdə çatdırım ki, üzülsəm, mövzudan kənara çıxıram bir daha. Montpellier 16-cı yeri gedir, Lyon 2-ci yerdə. Boldu o yazın. Üst gələcək, oyun üst gələcək. Ayıcan, konkret hesab dinə. Qardaş, Lyon neyin dinə? Mənə Qarabağ lazım. 4-0. Ben Elcan'ın da adını gönderdim. Laf edelim. Elcan sözün galip oldun. Elcan 4 biber yiyecek. Elcan sözün kulluğun isteyen arzu. Sentyabrın 9'undan inşallah başlayalım. Velişimizin anonsu yalnız Instagram'da gelmişti. Orada mı gördün bildiğin veliş var? Yoksa sadece yakış ediyordun. Dalgabı 104'ten başka hiçbir araya tuşlama. Tuşlasan biber yedirir internet. Salamat kal. Sağ ol. Məsələn, Elnur'la bir bərdən mərcə girim, ama o razılar. Neyle bağlı? Bak, neden istiyorsan? Çempiyonlar Ligası. Neden istiyorsan? Qarabağın tur keçsən, biber yiyeceksin. Niye ki, kardeş? Deyirsən, neden istiyorsan ki? Qarabağ, ben de bilirim axı Qarabağ keçecek. Yaş birinci grupu Qarabağ keçeceksin. Yani birinci mərhələni. Necə birinci? Daha doğrusu növbəti, yani playoff'a keçeceksin. Grupa düşecek. Gruptan sonraki vəziyyətidir. Ne olur, mümkünsüz. İkinci, niye? O grup, bakır grupa. Bakır grupa. Bakır grupa. United'la, nedir bu? Beşiktaş, Trabzonspor. Düşsə mən deyə bilmərəm, Qarabağ o gruptan çıxacaq. Niye çıxmıyor? Veya da Chelsea. Niye çıxmıyor? Chelsea yoksa Arsenal'dır. Arsenal. Chelsea, Champions Ligası'ndadır. Niye? Çünkü Avro Liga'nın galibi olub. Həm de ki, Top 5'te 4 komandadan biri. 596-71-04 aktivde zengin edebiliriz. Bir hanım istiyorum zengin etsin bizden 2 bilet kazansın Qarabağ Limfin maçına. Nihat, Ceyhun, Elcan hal-hazırda Latodrom'da bu şahsların adı var. Neçe biletimiz kalır? Neçe biletimiz sərf olur. Yani sahibini tapıb. Hazırda 10 bilet. 6 biletimiz de kalır. 6 biletten biri, ikisi Latodrom'undu. Kalır 4. 4 biletten zeng vuran hanımındı. Ki şahaya zeng gelirse. Kalır 2 bilet. 2 bileti de xüsusi istedada malik olan şahsa verir. 100 var. Bu da yemin ki Elnur. Son 6 dəqiqədə. Ne istedada? Dəqiqə sayıb. 1 dəqiqə sayıb. Dəqiqə sayıb. Elnur Əsəd. Son 6 dəqiqə. Bizə danış transferlerden görək. Ən gözəl transfer hansıdır sənin için? Mənim için Griezmann'ın başlığı gəlməyi. Mənim için Delikt'in Juventus'a gəlməyi. Bu nedir? Morat kim aldı? Rezat mı aldı? Kim aldı?
Hazard. O indi mi aldı? Yoksa evvel almıştı. Yok, hala indi aldık ama keş almamış olaydı. Niye? Yok, mənə o kifayət deyil. Yəni, realın vəziyyətində. Hazır ki, Harry Kane olsaydı daha yaxşı. Ronaldo'nun bir açıqlamasını oxudu. Mən 41 yaşına kimi futbol oynaya bilərəm. Bəli, o müsahibəsində elə demişdi. Ola bilər, mən həmin gün üçün demişdi ki, sabah da kariyerimi bitirə bilərəm. Ola da bilər ki, 41-42 yaşına kimi davam edeyim. Çünki mən buna... Messi kariyerasını tez bitirər, Ronaldo. Məncə Ronaldo bitirməz. Çünki o, o cür əzmkar məşqə tez bitirməz. Ronaldo gedib... Gəlir. Brügge'də 38 yaşında, Atalanta'da 39 yaşında oynayacaqsa, elə ondan sonra 35 yaşında sambalı kariyerasını bitirsin. Heç olmasa Juventus etdirsin. Heç olmasa Juventus etdirsin. Heç olmasa, evet. Ama məncə gəlsin United'da bir şey, 4 müqavilə imzalayıb, elə mi? Məncə də. 35 yaşına kimi oynasın Juventus'da, 35'dan sonra gəlsin 2 il United'da oynasın, kariyerasını bitirsin. Yox, mən United'da yox. Ya da Sporting'da. Sporting'da. Tamam. Gətsin Sporting'da. Gəlsin Qarabağda bitirsin. O əlo var. Ama mənim bilsin de maraqlıdır. Düzdür, vaxtıyla çox yaxşı bir orta cinah oyuncusu olub da, belə deyək də, futbolcusu olub, SN-dən söhbət gedir. Sabahlı oynayır. Sabahlı 91-ci dəqiqədə oynayır. Niyə SN 91-ci ildə? Qardaş, mən deyirlər ki, Anar danışır yenə. Şəkil çəkməyə mi SN? Yox, mən deyirəm, sonra deyirlər Anar danışır. Sonra əlavə olan o meydana gələn futbolcu zamana görədir. Mən deyir, xeyr, mən deyirəm... Üzür istəyirəm, zaman itirməyi almışım. Mən deyirəm, sonra deyirlər Anar danışır. Qardaşım, SN-lər, Yurçeviçlər, bu dəndə gətirmişik, voleybol yıxmasına başmayın, Kapran gətirmişik, Kapran da adı. Bu qazanmağa gəlir, qardaş. Bir Barcelona'da keçin gəldi, hal-hazırdan. Barcelona'da keçin dinləyə, bu il çempiondur, yoxsa yox? Yox, Griezmann'ı necə qiymətləndirir? Salamlayırıq, Azər. Hoş geldin, Azər əsker, hoş geldin. Mən futbolun mütəxəssisi deyiləm. Necəsin? Təşəkkür edirəm, siz necəsiniz? Amma yaxşı futbol izləyən bir şəxs. Futbolu izləməkdən çox, daha doğrusu oynamağı çox sevirəm. Azərbaycan İniyestası. İniyestasıdır. Xeyr. O ki, qaldı Barcelona'ya. Hər halda onu deyə bilərəm ki, biraz bütün kollektiv yenilənməlidir. Yəni, daha gənc oyuncular gəlsə və yaxud dəvət olunsa, daha yaxşı olar. Yəni, Messi getməlidir. Messi artıq qocalı. Mən inanmıram ki, o yəni, oynayıb kariyerasını bitirənə qədər yaşlanacaq. Neymar gəlsin varsa ya? Yaşım kim gəlsin? Yaşım? Kim gəlsin? Bu dəqiq kim var? Ayaxıda gənc gözəl oyuncular var idi mənim. Birini almışsın, Deyon. Və yaxud Borussia Dortmund'da hər zaman maraqlı yeni oyuncular olur. İngiltərə çempionatında maraqlı gənc oyuncular olur ki, potensialı çox güclüdür. Sadəcə imkanlar yaratmaq lazımdır, düşünürəm. Ziyeşi də ala bilərdi. Amma gəlin, açığı danışaq ki, Barcelona elə bir klubdur ki, burada əsas mərkəz? Yox, ümumiyyətlə, oyunçu kimi olmaq çox çətindir. Yəni, seçilmək klubda çox çətindir. Ona görə bir çox oyuncular ümumiyyətlə möhkəmlənə bilmirlər. Hə, gəlmirlər ümumiyyətlə Bavariyada. Çünki o qədər güclü komandadır ki, heyətdir ki, o qədər təcrübəlidir ki, orada möhkəmlənmək çətindir. Amma bu aralar sən Kanteni istəyirdin. Kanteni çox istəyirdim, amma neyse Chelsea aldı. Çox yaxşı Kanteni. Leicester'dan o çox gözəl, özlə Barcelona'nın mərkəzinin həm hər zaman güclü olduğunu deyək mi, və yaxud hər zaman ən əsas deməli, yer olduğunu nəzərdə tutsaq, Kante gəlsəydi çox gözəl olardı düşünürəm. Həm sürətinə görə, həm də fiziki gücünə görə. De Ligt-i necə dəyərləndirirsən? Barça ilə adı hallanırdı, amma Juventus'a görə. O da çox gözəl olardı. Həm 19 yaşında. Gənc çox istəyərdim ki, o gənc olaraq gəlsin, amma mənə elə gəlir ki, o doğru seçmələrdir. Və son zamanlarda sosial şəbəkədə belə bir paylaşım var. Oğlu, Messi'nin oğlu Betis Barcelona'ya qol vuranda sevinir. Atası belə təhsiz baxır. Ola bilər ki, başa düşmədi Messi, bəlkə. Xeyr, ola bilər ki, Messi oyunda deyil, bəlkə də ona görə. Qol sevincinə görə Betis. Təki məğlub olsun. Messi yoxdur və ona görə sevinir ki, ha, görürsünüz, Messi yoxdur, yəni, bəli. Yaxşı, birazdan, bir neçə gün getmə son sual. Biz sualda verir, biz sualda verir. Bağlanır, ən möhtəşəm transfer. Bu, hansı transfer? De Ligt Juventus'a gəldi. De Ligt.
Griezmann. Sonra 126 milyonla Atletico Madrid futbolcu aldı. Neydi onun adı? 126 milyonla. Hazard. Çok güzel oyuncudur bak. João Félix. João Félix. Çok yaxşı oyuncu. Juventus'da 2'den gol vurdu. Griezmann'ın yerini doldurur. Ben bir de Mbappé'nin harasa getməyini gözlürdüm ama niyəsə o da heç bir dəyişikliyi olmadı. Və, ama hələli ki Hazard. Və özür istəyirəm bir de sual. Qarabağ. Hesab nə olar? Linfield. Sualına cavab verir. Valla ne bileyim, her birimizin ürəyi Qarabağlardır tabii ki ve qalib gelmeyeni istəyirik. Gələcək mi? Çok istəyərdim ama belə deyək də, önceden prognoz vermək biraz mənə çətindir. Teşekkürler. Ama Azərin futbol mütəxəssisi kimi bu prosesi dəvət edib, bir de fikirlerini almalı. Bəli, olar. Yani, teşekkürler. Həftən birinci, üçüncü, beşinci. Teşekkürler ve o bar sağda onun fətini işgət edelim. Elbette. Dostlar, vaxtımızdır. Biz Lata Drondan 5 yaş aldık çıxarda. O da bizim 12... Neçin nəfər varsa belki hamısına bilet verir. Yox, çatmır ağır. Neçə bilet? Neçə Lata Drondan var? 11 biletimiz var. 6 biletimiz qalıb, 3 şəxs qalıb. Bəli, 3 şəxs qalıb. Bəli, özür diliyorum. Bəli, bu da Elnur'un ürəyi. Sağ olun. Dostlar, çox sağ olun, inşallah. Gələn həftə buradayıq. Çünki Azərbaycan-Xorvatiya oyunun biletlərini verməliyik. Bəli, o gündə biz milimizə görə çıxacağıq efrə. O da deyim sizə ayın olsun 6 sentyabr çünki həmin oyun gün Western oynayırıq. İnşallah həmin gündə biz efirdə olacağıq amma mövsümümüz sentyabrın 9-dan başlayır. Salamat qal ölkə. Qalib olan şəxslər üzr istəyirəm. Qalib olan şəxslər oyun günü saat 10-dan 18-ə qədər Radio Space mühafizəyə yaxınlaşa bilər. Elvin, Emil, Nicat, Seymur, Ceyhun, Elcan, Nihat. Bəli. Təbriklər. Təbrik.